Zöhrəxan, çox sağ olun ki, bizə öncə vaxt ayırırsınız. Təşəkkür edirik. Zöhrəxanım hər zaman Azərbaycan xalqının sevimlisidir. Hər zaman da bu sevimlisi olmaqda davam edir. Diqqət mərkəzindədir. Bugün biz Zöhrəxanımla öz evinin bir xanımı kimi istəyirik. Biraz suala tutaq. Mənim üçün maraqlıdır. Zöhrəxanım məhz bizim şirkətin Azərbaycan xanımlara təklif elədiyi kirbə var olduğunda. Necə oldu ki, tanış oldu, evinə gətirdi və ümumiyyətlə istifadə edirmi, bəyənirmi? Mən bu kirbə avadanlığı rəfiqəm gildə gördüm. Çox xoşuma gəldi. Əvvəla kirbinin ən yüksək önəmi nədədir ki, bronxiyalnə asmaya çox kömək edir. Havanı tənzimləyir, tərtəmiz edir havanı. Onun bilmirəm, motoru nə gücündədirsə. Havada bir dənə toz olmur. Pərdəni, bax elə pərdə qarnizin üstündə tozun almaq olur. Xalçanı gözəl yuyur, tərtəmiz edir xalçanı. Kirbinin şampun avadanlıqları da çox dəyərlidir. Rustum üçün kaç ısımlıdır, keyfiyyətlidir. Onun bana masaj edir. Sonra bu divar kafilini çox gözəl qurudur, yuyur. Çox gözəl təmizləyir. Çox keyfiyyətlər var. Mən indi sadalaya bilmirəm. Onu sadalasam bir saat çəkər. Sonra ən böyük dəyəri odur ki, döşəyə çırpmaq lazımdır. Onun elə bir aparatı var ki, döşəyi nə ki tozu var, yunun içində nə var, hamısını da artır, çıxardır. Şubanı, xəzi, onun tozunu çox gözəl təmizləyir. Kirbi yüksək keyfiyyətə malik bir aparatdır. Mən çox bəyənirəm, çox xoşuma gəlir, amma elə tövsiyə edirəm ki, alsınlar imkan daxilində. Kirbi avadanlığında ən əsas özəlliklərdən biri odur ki, toza qarşı həssas olan ailələrdə bu həssaslığın ortadan qaldırılmasında müsbət mənada böyük təsir var kirbi aparatının. Sırf allergiyanın, toza qarşı allergiyanın ortadan qaldırılmasında. Zöhrə xanımın ailəsində kirbi avadanlığına qədər belə bir toza qarşı həssas olan insanlar var idi mi? Var idi isə bugünkü dinləyəcək? Var idi, nəvəmdə allergiya var idi toza qarşı. Kirbini alandan olmur, artıq onda təngə nəfəslik olmur. Uşaq idi, allergi olurdu xalçadan. Amma kirbi onun köməyinə çatdı. Ümumiyyətlə, mənim bir tövsiyəm var ki, gəlin gedən qızlara kirbi cəhiz versinlər. Valla, ən böyük fədiyyədir o gəlin üçün. Kirbinin özü də, cihaz özü də dəyərlidir. Mənə belə gəlir ki, ona o verilən pul itən yerə getmiş. O pul hələ onun üçün azdır. Çox dəyərli bir cihazdır kirbi, həm ekologiya cəhətcə, həm sağlamlığa xeyri var. İşi gücü qısaldır, adamın işini yüngülləşdirir. Siz biləsiniz ki, o xalçanı necə yuyur, parıldadır, işıldayır xalça. Çox dəyərli bir aparatdır kirbi, mən çox bəyənirəm. Çox sağ olun, səmimi fikirlərinizə görə. Mənim üçün maraqlıdır, elə siz elə həmin o sualı artıq elə ikisinin bir yerdə cavablandırdı. Yəni, digər ailələrə də tövsiyə edirsiniz. Yəni, hətta elə ailələr var, məlumatı yoxdur. Elə ailələr var, məlumatı var, əhəmiyyətini başa düşmürsünüz ki, kirbi avadanlığından nələr gələr? Bilirsiniz, çox insanlar əhəmiyyətini başa düşmürlər. Alsalar, işlətsələr, onlar bilərlər ki, nə dəyərli bir cihazdır kirbi. Çox gözəl. Bir də təbii ki, bizim üçün maraqlıdır. Bax, Zöhrə xanımın sənəti də göz qabağındadır. Zöhrə xanımın öz səhnədə olan davranışı da həmişə örnəkdir. Belə sizin kimi həmişə diqqət mərkəzində olan insanların seçimləri də həmişə xalq tərəfindən qiymətləndirilir. Bugün kirbi, digər bir neçə məşhur brendlər var. Bu brendlər sırasında öz sözünü deyib, artıq 100 yaşı olan bir şirkətdir. Sizin belə bir brendi seçməyiniz də, bunun özü bizim üçün də təbii ki, fəxirdir. Sizin özünüz necə, bu brend olması sizin bu kirbini seçməyiniz də rol oldu mu? Bütün brendləri təcrübədən keçirdim və ən nəhayət kirbinə dayandım. Bütün brendləri mən təcrübədən keçirtmişəm. Ucuz ətin şorbası olmuş. Kirbi də gördüm, doğurdum ki, kirbi çox dəyərlidir, çox dəyərli aparatdır. Bir də ki, bu, mənim ev yığışdıran xanımım var da, bir də çox razılığım var kirbi şirkətinin əməkdaşlarından. Neçə dəfə də çağırsam, gəlib onu başa salırdılar bizə. Hər həftə çağırsam, gəlirdilər, başa salırdılar ki, belədir, belədir. Hər dəfə də yeni bir kəşf edirdik kirbidə, yeni-yeni kəşflərini edirdik. Bak, kirpi onu yani, parketi stiklavat edir. Onu bir çox adam bilmir. Çox-çox dəyərləri yüksəkdir.
Mən tövsiyə edirəm, tövsiyə edirəm, xahiş edirəm bütün insanlara. Çünki o demək deyil ki, imkanlı da ala bilər, imkansız da ala bilər, kreditlə də verirlər. Kredit faizsiz, kredit şərtləri ilə ən önəmlisi evdə kirbi olmalıdır. Çox sağ olun Zəhra xanım. Təşəkkür edirik. Hətta sizin qeyd eləmək istədiyinizi mən elə sizdən soruşmaq istəyirdim. Bir çox şirkətlər fəaliyyət göstərir, xidmətlərini də təklif edir. Kirbinin də özünə məxsus bir servisi var. Kirbi çox dəqiq servisdir. Onlar işçiləri də, mən müdiriyyətə öz təşəkkürümü bildirmək istəyirəm ki, müdiriyyət görünür ki, çox dəqiq insandır, çox həssas insandır ki, müştərilərin də xidmətində belə dayanırlar. Çox sağ olsun, yaşasın Kirbi. Təşəkkür edirik xanım, çox sağ olun. Zəhra xanım, bugün məlumdur ki, yəni, avadanlığı əldə edən ailələr adətən bir-birindən maraqlanırlar, kimdə var, kimsə istifadə edir mi? Siz sənətdə sözünü demiş böyük bir insan kimi, təbii ki, yəni ki, maraqlanarsınız sənətçi dostlarınız arasında var mı? Nəinki sənətçi dostlarınız arasında, qohumlarınız olar, bizim keçmədə var. Var, var, sənət dostum Mələk Xam Əyyubov gildə var, Nadir Qafarzadə gildə var, böyük sənətkarımız Habil Əliyev gildə var. Və mən maraqlanmışam, onlar da razıdır. Soruşdum ki, necə işlədirlər, nə edirlər. Funksiyaların çoxsunu başa saldım ki, hələ bir neçə də funksiyası onların yadından çıxmışdır. Var, hələ neçələr də var ki, heç tanınmış deyil, biznesmen xanımlardır. Onların evində də var ki. Bir də bayaq xüsusilə qeyd edəmiz tacir. Tacir nürəyə gedir kirmi üçün. Bir gün getdiyi tacir gilə o yax kimi çəkilən Ərəfədə, ATV kanalında yax kimi çəkilirdi. Gördüm kirmini, bir cetski komutudur ki, uşaq otağıda kirmi qoyub. Deyirəm, tacir necədir, xoşun gəlir, bilə-bilə soruşuram. Qıda deyir, razıyıq, Zöhrə xanım, o qıda razıyıq kirbidən, gördüm, doğrudan da çox razıdırlar. Özü də tacib bütün funksiyasını əzbər bilir, hamısında işlədirlər. Çox şadır.